Bakının Nəsimi rayonunda qadına təziq göstərən kişinin şəxsiyyəti müəyyənləşib. Ölkə TV xəbər verir ki, Lenthazın əldə etdiyi məlumata görə, araşdırmalar nəticəsində qadına təziq göstərən kişinin ailəli olduğu məlum olub. Ailəli olduğu üçün onun adı açıqlanmır. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Qeyd edək ki, ötən gün Bakıda qadının küçədə döyülməsi ilə bağlı məlumat vermişdi. Qazaqda gənc qadın kəsici alətlə xəsarət aldı. Hadisə rayonu Şıxlı kəndində qeydə alınır. Elə ki, 1-ci Şəhərkənd sakini 1997-ci il təbəllüdü Aytən Kəliyeva kəsici alətlə xəsarət alır. Qadın xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin caf olduğu bildirilir. Hadisənin hansı şəraitdə baş verdiyi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır.